Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə hazırlanan müstəqil ilk Azərbaycanın ilk konstitusiyası 1995-ci il noyabrın 12-sində keçirilmiş ümumxalq səsverməsi yolu ilə qəbul olunmuşdur. Devletin əsas qanunu 1995-ci il noyabrın 27-sində qüvvəyə minib. 1995-ci ildə qəbul olunmuş konstitusiya müstəqil Azərbaycanın ilk ümumilikdə isə ölkəmizin tarixində 4-cü konstitusiyasıdır. 1918-1920-ci illərdə 23 ay mövcud olmuş Azərbaycan Xalq Cumhuriyyəti devlətinin əsas qanununu qəbul edə bilməmişdir. Azərbaycan Respublikasının Konstitusiya quruluşunun tarixi əsasən SSR-nin tərkibində olduğu dövrə düşür. Azərbaycanın birinci konstitusiyası 1921-ci il mayın 19-unda birinci Umum Azərbaycan Sovetlər Qurultayında qəbul olunub. Azərbaycan SSR Konstitusiyası 1921-ci il SSR Konstitusiyasına uyğunlaşdırılmış redaksi 1925-ci il martın 14-də 4-cü Azərbaycan Sovetlər Qurultayında qəbul edilmişdi. Azərbaycan SSR-nin 1978-ci il aprelin 21-də qəbul edilmiş son konstitusiyasında əvvəlki konstitusiyalar kimi SSR konstitusiyasına uyğunlaşdırılmış kimi idi. Azərbaycan müstəqillik əldə etdikdən sonra yeni konstitusiyası hazırlanması zərurəti yarandı. Bunun üçün xüsusi komissiya quruldu. Konstitusiya layihəsi ümumxalq müzakirəsinə verildi. 1995-ci il noyabrın 12-sində ümumxalq referendumu yolu ilə müstəqil Azərbaycanın ilk konstitusiyası qəbul olunub. Həmin gündən 12 noyabr Azərbaycan Respublikasının konstitusiya günü kimi qeyd olunur. Müstəqil Azərbaycanın ilk konstitusiyası Azərbaycan Respublikasının dövlət quruculuğunun əsaslarını qoyur. Azərbaycanın yeni konstitusiyası 5 bölmədən, 12 fəsildən və 158 maddədən ibarətdir.